Salam, iqtisadiyyat xəbərləri ilə tanış olun. Azərbaycan Respublikasının Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi sürücülük vəsiqəsinin yerində dəyişdirilməsi üçün asan xidmət əməkdaşlarının çağırış xidmətini işə salıb. Hazırda Bakı ərazisində sürücülük vəsiqəsinin dəyişdirilməsi üzrə səyyar xidmət həyata keçirilir. Agentliyin səyyar xidmətindən istifadə etmək üçün 9108 qısa nömrəsindən istifadə etmək olar. Asan xidmətindən verilən məlumatda deyilir. Paytaxtda yaşayan və ya işləyən vətəndaş bu əməliyyatı həyata keçirmək üçün səyyar asan xidmət əməkdaşını çağıra bilər. Xidmət ödənişlidir, xidmətin qiyməti 90 manatdır.